Azərbaycanın geostrateji və geoiqtisadi imkanlarından səmərəli istifadəsi son illərdə ölkəmizin beynəlxalq nüfuzunu artırıb və mövqelərini əhəmiyyətli dərəcədə möhkəmləndirib. Çox vektorlu və praqmatik xarici siyasət sayəsində bugün Azərbaycan həm regional, həm də beynəlxalq arenada böyük nüfuza malikdir. Bu siyasətin mühüm istiqamətlərindən biri Mərkəzi Asiya ölkələri ilə əməkdaşlığın dərinləşməsidir. Xüsusilə 2-ci Qarabağ müharibəsində qələbədən sonra Azərbaycanın beynəlxalq nüfuzunun artması, Avropa ilə Asiya arasında geostrateji mövqeyindən və enerji bazarında əhəmiyyətli oyunçu rolunda çıxış etməsindən irəli gəlir. Bu, ölkəmizin həm iqtisadi, həm də siyasi gücünü inamla artırmağa imkan verir. Prezident İlham Əliyevin uğurlu xarici siyasəti nəticəsində ölkəmizin beynəlxalq nüfuzu getdikcə artır. Dövlət başçısının 4 mühüm zirvə görüşündə iştirakı, Kopenhagen'də Avropa Siyasi Birliyinin 7-ci zirvə toplantısı, Qəbələdə Türk Dövlətləri Təşkilatının 12-ci zirvə görüşü, Düşənbədə MDB Dövlət Başçıları Şurasının iclası və Misirdə Yaxın Şərq Sülh Samiti ölkəmizin geniş spektrli xarici siyasətinin əyani təzahürüdür. Müxtəlif kürsülərdən mühüm bəyanatlarla çıxış etmək, Azərbaycanın beynəlxalq gündəliyə töhfə verən nüfuzlu ölkə kimi tanındığını təsdiqləyir. Türk Dövlətləri Təşkilatında mövqelərin möhkəmləndirilməsi Azərbaycanın Türk birliyi və həmrəyliyi ideyasına sadiqliyinin göstəricisidir. Bu da ölkəmizin regional təsirini artırır. Azərbaycan Mərkəzi Asiya dövlətləri ilə əməkdaşlığa böyük önəm verir. Dərin tarixi, mədəni və mənəvi birliyə əsaslanan bu münasibətlər strateji tərəfdaşlıq, müttəfiqlik səviyyəsindədir və bu yüksək səviyyəli qarşılıqlı səfərlərin intensivliyi ilə təsdiqlənir. Son illərdə Prezident İlham Əliyev Mərkəzi Asiya ölkələrinə çoxsaylı səfərlər həyata keçirib. Bu da dialoqun və qarşılıqlı etimadın yüksək dinamikasından xəbər verir. Prezident İlham Əliyev bu günlərdə Özbəkistanın Uza Agentliyinə müsahibəsində Azərbaycanın Mərkəzi Asiyadakı bütün ölkələrlə ən yüksək səviyyədə əməkdaşlığın hərtərəfli inkişafına xüsusi əhəmiyyət verdiyini söyləyərək deyib. Hesab edirəm ki, Mərkəzi Asiya ölkələri ilə Azərbaycan arasında iki tərəfli əsasda qurulan strateji tərəfdaşlıq və müttəfiqlik münasibətləri, həmçinin fəal siyasi dialoqumuz və qarşılıqlı səfərlərimiz bu əməkdaşlıq formatının uğrunda mühüm rol oynayır. Dövlətimizin başçısı 2023-cü ilin sentyabrında Düşənbədə və 2024-cü ilin avqustunda Astanada Mərkəzi Asiya dövlət başçılarının məşvərət görüşündə fəxri qonaq qismində iştirak edib. Bu tərəfdaşlığın yüksək səviyyəsini və Azərbaycanın region üçün strateji əhəmiyyətini bir daha təsdiqləyir. Prezident İlham Əliyevin Mərkəzi Asiya dövlət başçılarının 7-ci məşvərət görüşünə də dəvət olunması ölkəmizin beynəlxalq arenada rolunun, ona olan diqqətin və etimadın bariz nümunəsidir. Azərbaycanla Mərkəzi Asiya ölkələri arasında siyasi əlaqələrin dərinləşməsi, qarşılıqlı iqtisadi fəaliyyətin artması ilə müşahidə olunur. Bu uğurun təməli şaxələndirilmiş ticarət yollarının inkişafındakı və regional sabitliyin gücləndirilməsindəki ortaq maraqdır. Son illərin məlumatları iqtisadi əlaqələrdə yeni bir dövrün başlanğıcından xəbər verir. Şaxələndirilmiş nəqliyyat logistika infrastrukturunun inkişafı əməkdaşlığın ən vacib amillərindən biridir. Azərbaycan qərb bazarlarına çıxış əldə etmək istəyən Mərkəzi Asiya dövlətləri üçün mühüm tranzit ölkə kimi çıxış edir. Ölkəmizin Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutunda və orta dəhlizdə fəal iştirakı strateji əhəmiyyətə malikdir. Ələt beynəlxalq dəniz ticarət limanı, Bakı-Tbilisi-Qars dəmir yolu xətti və geniş ticarət donanması da daxil olmaqla Azərbaycanın nəqliyyat logistika infrastrukturu bu marşrutun əsas halqasıdır. Azərbaycanda yaradılan müasir nəqliyyat infrastrukturu artıq nəzərə çarpacaq nəticələr verir. Zəngəzur dəhlizinin açılması Mərkəzi Asiyanın bütün ölkələrinə yüksək dividendlər gətirəcək. Onların Türkiyəyə, sonra isə Avropaya çıxış imkanlarını genişləndirəcək amil kimi qiymətləndirilir. Azərbaycan güclü daxili potensiala, böyük enerji təchizatçısı statusuna və fəal çox vektorlu diplomatiyaya arxalanaraq beynəlxalq nüfuzunu yüksək səviyyəyə çatdırıb. Xüsusilə Mərkəzi Asiya dövlətləri ilə nəqliyyat və yaşıl enerji sahəsində intensiv siyasi təmaslar, strateji iqtisadi layihələr ölkəmizin şərqlə qərb arasında əsas geoiqtisadi və siyasi körpü rolunu artırır.